Ekologiya və Təbiət Sərvətləri Nazirliyi, İqtisadiyyat Nazirliyi və AzerGold qapalı səhmdar cəmiyyəti tərəfindən Daşkəsən rayonunda yerləşən Çovdar mədənində ağac əkme aksiyası keçirilib. Yaşıllıq sahələrinin artırılması və ekoloji tarazlığın təmin edilməsinə töhfə vermək məqsədilə təşkil edilən aksiyada Ekologiya və Təbiət Sərvətləri Naziri Muxtar Babayev, İqtisadiyyat Nazirinin müavini Azərgold qapalı səhmdar cəmiyyətinin müşahidə şurasının sədri Rövşən Nəcəf və Azərgold qapalı səhmdar cəmiyyətinin idarə heyətinin sədri Zakir İbrahimov o cümlədən digər şəxslər iştirak ediblər. Aksiya çərçivəsində təqribən 4 hektar ərazidə ümummilikdə 3000 görüş, ağacqayın və akasya tincləri əkilib. Həmçinin xüsusi ayrılmış əraziyə palıt, görüş və ağcaqayın toxumları səpilib. Ağcaqayın və Yenə çıxan ağacçı tinciləri və toxumlar suvarılaraq onlara aqrotexniki qaydada qulluq göstərilib. Ümiyyətlə ətraf mühitin mühafizəsi, ekoloji tarazlığın qorunması biz Dağmədən şirkəti üçün bizim fəaliyyətimizin əsas tərkib hissəsini təşkil edir. Biz keçmişdə və indidə davam etdiririk əməkdaşlığımızı İdia İctimai Birliyi ilə bir çox layihələr keçirmişik. İmajlıqlar, ekoloji maarifləndirmənin artırılması. Eyni vaxtı ə, biz fəaliyyətimizdən ətraf mühitə minimum təsir göstərmək üçün tədbirlər də görürük. Daim mütəmadi sudan, havadan və torpaqdan testlər, analizlər aparılır, təhlil edilir və həmin göstəricilər qanuna müvafiq normalara uyğun təmin edilməsini biz nəzarət edirik. Xatırladaq ki, Çovdar mədənində bu cür ekoloji tədbirlər mütəmadi olaraq keçirilir. Belə tədbirlərin icrası nəticəsində mədənin 15 hektardan çox ərazisində 1000-dən artıq ağac və kol əkilib, yaşılıqlar salınıb. Cəmiyyətin Çovdar qızıl emalı zavodunda çox Əlamətlər bir tədbir icra etdik. Sovdar Qızıl Ermalı zavodunun vənəftdirdi. Ekologiya Təbii Sərvətlər Nazirliyinin tövsiyəsi nəticəsində ərazidə 5 hektarlıq bir sahə tamamilə yararlı vəziyyətə gətirilərək 3000-dən artıq müxtəlif tipli, müxtəlif növlü ağacların fidanlarının və toxumların əkilməsi ilə məhsul olduq. Qeyd edək ki, bu tədbirlər çərçivəsində ekoloji monitorinq proqramına uyğun mütəmadi olaraq toz ölçmə işləri icra edilir. Torpaq, su özlələri və su tutarlarından götürülən nümunələr əsasında təhlillər aparılır. Bununla yanaşı, istehsalat prosesi nəticəsində yaranan bütün növ tullantılar qanuna müvafiq şəkildə idarə olunur. İstehsal fəaliyyəti zamanı yaranan eləcə də yararsız hesab edilən tullantılar təkrar emala yönəldilir.